Keçən il İlham Əliyev tərəfindən şöhrət orderi ilə təltif edilən, daha sonra 22 milyon manat yeyinti ilə həbs edilən və xərçəng xəstəliyi olduğu üçün azadlığa bırakılan Azərxalçanın sabiq sədri Vidadi Muradov dünən gecə saatlarında vəfat edib. Onun 30 milyon manat dəyərindəki əmlak və aktivlərinə həbs qoyulub. Bu son günlər həbs edildikdən sonra ölən ikinci yüksək vəzifəli şəxsdir. Bundan əlavə, Akstafanın sabiq icra başçısı Nizamettin Quliyev koronavirustan ölmüşdür. Videonu bəyəndinizsə, xahiş edirəm kanala abunə olun və bildirişləri açın. Sizinlə mən Orxan Ağayev, Hüseyin TV.